Salam Azərbaycan. Hal-hazırda Tilikənd qəbristanlığındayıq biz. Bugün 20 yanvar şəhidlərimizin anım günüdür. Onlar ölkəmizin azadlığı uğrunda meydana əl-yalın çıxan ilk şəhidlərimizdir. Rus tanklarına qarşısına əl-yalın çıxıb xalqımızın azadlığa çıxması üçün, müstəqilliyə ölkəmizin qovuşması üçün öz həyatlarını fəd ediblər. Biz də bir qrup adamlar qərara gəlmişdik ki, bugün gələk kəndimizin ilk şəhidi olan Məlik Şövqədir Sərxanoğlu'nun qəbrüstü abidəsinin götürülməsi üçün müəyyən hazırlıqlarımızı görək. Allah qurban olun, bu qar hava şəraiti ilkin işləri görməyə imkan vermədi. Amma biz buradan gəlmişik, biz öz sözlərimizi deyib yerləri müəyyənləşdirməliyik. Bu da bizim dostlarımızdır. Yəni bizi tək qoymayıb gəliblər. Şəhid qardaşımızın qardaşı Mərkəz müəllimdir. Etibar bəydir, qazi. Dəyərli memarımız. Bu da bizim Elman müəllimdir. Allah onlara can sağlığı versin. Belə sərt havada, yəni biz özlərinə boş bilib gəlib bu qəbristanlıqda şəhidlərimizi ziyarət eləməyi, bütün qəbristanlıqda uyuyan ata, babalarımızın, əcdadlarımızın qəbirlərini ziyarət eləməyi özlərinə boş biliblər. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onların hesabına biz torpağın üstlərində biz dik gəzə bilirik. Tilini kəndindən olan digər şəhidlər də daxil, şəhid Elcan Xasayoğlu, Nicat Qorxmazoğlu'na da buradan rəhmət diləyirik. Ruhları şad olsun. Ruhları şad olsun. Yerləri, məkanları cənnət olsun. Allah atalarına, analarına, valideynlərinə səbir versin. Onlar bizim fəxrimizdir. Şəhidlər ölər, vətən bölünməz. Amin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onlar Tanrının ən yüksək qatındadır. Allah'ın köməyi ilə inşallah bu günlər 20 yanvardır. Bu günlər Azərbaycan Respublikasının müstəqilliyi uğrunda canlarını qurban vermiş şəhidlərimizin qisasını almaq üçün ön cəbhədə gecə gündüz bax bu cür qarda, bu cür soyuqlarda yorulmadan savaşan qardaşımızdır. Azad olmuş torpaqlarımızda yenidən şəhid olmuş məzarlarımızdır. Baxın, analarımızın, analarımızın. İnşallah bu şəhid qardaşlarımızla, şəhidimizin qardaşı başda olmaqla xeyir-dua verəcək. Allah'ın köməyi ilə, el birliyi ilə, məmur vətəndaş birliyi ilə burada bütün qardaşlarımızı, bacılarımızı, başda da şəhidlərimizin adlarını əbədiləşdirəcək. Bu kənddə 3 şəhidimiz var, kəndimizin 3 şəhidi var. İkisi qardaşımızdan sonra şəhid olublar. Ən birinci şəhidimiz bu. O bir şəhidlərin də adındır. Həsənov Elcan Xasayoğlu, Əlizadə Nicat Qorxmazoğlu. İnşallah Allah'ın köməyi ilə bu məzarlıqlar abadlığı başlayacaq 20 yanvar. 20 yanvar bax qardaşımızın məzarından. Müəllim də sözü baxsaq, söz desin. Demişəm, Biz bugün şəhid məzarını ziyarətə gəlmişik. Müstəqillik uğrunda canını fəda etmiş, 20 yanvar şəhidlərindən örnək götürmüş şəhid qardaşlarımız Azərbaycan torpağının bütövlüyü uğrunda öz canından keçərək bizə müstəqilliyin qazanmasına, torpaqlarımızın bütövləşməsində böyük xidmətlər olmuşdur. Şəhidlər ölməz, vətən bölünməz. Bəli, bayraqları bayraq edən, üstündəki qandır, torpaq uğrunda ölən varsa vətəndir. Gəldim ziyarətə şəhid qəbrimin, öpdüm torpağımı, doğma qədrimin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin, amin. Amin inşallah. Allah rəhmət eləsin.